Xəsir Azərbaycan tarixində çox önəmli bir dövr oldu. Çox xəzirli tarixə malik olan xalq bir əsr ərzində istər siyasi, istər mədəni, istər coğrafi baxımdan ağla gəlməz dəyişikliklərə məruz qaldı. Əsrin əvvəlində uzun illər həsrətində olduğumuz müstəqilliyi tapdıq və itirdirdik. Millətin dirçəlişinə və parlaq gələcəyinə səç çəkən imperiyaların marağı məmləkətimizdə həm mənəvi, həm siyasi, həm də milli müstəmləkä siyasətini həyata keçirməyi idi. 20-ci ildə Azərbaycan da Sovet hakimiyyəti qurulan gündən bu siyasət maşını işə başladı. Xalqın milli ruhu məhv olmalı idi. Yarım əsrə yaxın bir müddət bu siyasət maşınının fəaliyyəti ilə müşahidə olundu və nəhayət elə bir məqamiyyət yetişdi ki, millətin böyük, qüdrətli, ən əsası isə bucaq görən, müdriklik bir liderə ehtiyac yarandı. Beləliklə 1969-cu il Azərbaycan tarixinin bütün gələcək müqəddəratını həll etdi. O andan etibarən xalqın taleyi naməlum bir şəxsiyyətin adı ilə bağlı oldu. Heydər Əliyevin adı ilə. Düz 1987-ci ildə SSR Nazirlər Sovetinin birinci müavini vəzifəsindən imtina elədiyi günə qədər o imperiyanın daxilində ağla gəlməz cəsarətli addımlarla milli, iqtisadi, mədəni sahələrdə tərkəliş və inkişaf siyasətini həyata keçirib. Məhz onun dövründə respublikamız 15 dövlət içərisində iqtisadiyyat, mədəniyyət, səhiyyə və təhsil sahəsindəki göstəriciləri ilə irəli çıxdı. Azərbaycan xüsusi nüfuz qazanmışdı. Onunla hesablaşırdılar. Bütün bunlar yalnız Heydər Əliyevin şəxsiyyətində öz gerçəkliyini tapdı. 1993-cü ildə xalqımız milli dövlətçiliyini və müstəqilliyini itirmək təhlükəsi qarşısında qalanda da, ən ağır günlərini yaşayanda da Azərbaycan öz taleyini və müqəddəratını yalnız Heydər Əliyevə etibar elədi. Bu böyük siyasətçi Heydər Əliyev rəhbərlik elədiyi həmin dövrdə də daimi tərəqqisi üçün çalıştığı, zəngin mədəniyyəti, tarixi keçmişi ilə qürur duyduğu və gələcək nəsillərin taleyini düşünərək bütün həyatını həsr elədiyi Azərbaycanı bir dövlət kimi dövlətlər sırasında yüksəkdə görmək arzusu ilə çalışdı. Məmləkətimizi zamanın ağır və sərt sınaqlarından çıxara bildi. Heydər Əliyevin şəxsiyyəti, fenomenal keyfiyyətləri, istedadı həmişə əhatəsində olan insanları təəccübləndirirdi. Onun milli mədəniyyətimizə, incə sənətə, musiqiyə olan böyük məhəbbəti xüsusi ilə sezilərdi. Və bu sadəcə bir münasibət deyildi. Bu böyük şəxsiyyət insan ruhuna qida verən bütün sənət incilərini, istər memarlıq, istər rəssamlıq, istər poeziya, istərsə də musiqini dərindən duya bilər. Hər kəsdən fərqli şəkildə analiz eləməyi, əsl qiymətini verməyi, dəyərləndirməyi bacarırdı. Heydar Əliyevin incə sənətə meyli hələ uşaqlıqda mövcud idi. O, Naftçivanda dram dərnəndi qoyulan klassik tamaşalarda rolları ifa edərmiş. Təhvalının yaxşı vaxtlarında isə hamıya qoşulub karao toqmaqdan üzünü saxlamazdı. Və bu, onun yaxşı musiqi duyumu və texnikanı bilməsi ilə yanaşı, həm də duyğusal həssas bir insan olduğunu göstərir. Ay göz mənnəm üz dön dərba Amandı ay göz məndən sürdün dərəm amandı əsrətinlə əz zaman əsrətinlə hər zaman gözüm qaldı yollarda ah Lider Əliyev sərt intizamı, qaydalara riayət edilməsinin tərəfdarı olmaqla yanaşı, həm də ailə üzvlərini sevir və bu sevgini nümayişdətməkdən çəkinmirdi. Yəqin ona görə ki, dövləti məhs ailəsini sevən və onun gələcək taleyi haqqında düşünən liderlər ola bilərlər. Məhs ailəsini sevən lider xalqda sevəblər. O ömrünün son günlərinə qədər oğlunun yaxşı görünməsinin qayğısında idi. Bu adını daşıyan nəvəsini hədsiz məhəbbətlə sevər. Bu mərhum xanımı xatırlayarkən biricəb kədərlənərdi. Heydər Əliyev Sovet və Azərbaycan tarixinin çox amansız və sərt dövrlərində yaşamışdı. ölümün gözünün içine defelerle bakmıştı. Ama bütün bunlar onun kövrəkliyini ve hessaslığını azaltmamıştı. Mesela bu kadrlarda o tut ağacı mağınısına kulak asarken kövrəlir. Tut ağacım, tut ağacım Aman yerin Ədəbiyyat bir dəfə də Səməd Vurğunun Azərbaycan şeirindən bir bənd deyərək kövrəlir. O 34 il idi ki, Azərbaycan xalqı qarşısında çıxış elirdi. Amma heç kəs onun kövrəldiyinə şahid olmamışdı. O məs Azərbaycanə həsr edilmiş şeiri deyərkən ilk dəfə kövrəlir. El bilir ki sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam Doğma vatanım sen. Ayrılar mı? Çönül candan. Azerbaycan. Azerbaycan. Heydər Əliyev heç vaxt belə kövrəyi olmamışdı. Hətta 193-cü ildə Tərbi məktəbin məzunları kənd zabitlərlə görüş zamanı ağrıdan huşunu itərəndə də. O zabitlər qarşısında çıxış edərkən kəskin ağrı hiss edərək huşunu itirir. Amma yenidən səhnəyə. Sonra ağrılar yenidən təkrarlanır. Həkimlərin təklifinə baxmayaraq Heydər Əliyev 3-cü dəfə burayındakı və sə məscidi qabırğa sümüyündəki ağrılarla mübarizə apararaq tribunaya ali baş komandan olduğu gənc zabitlərin qarşısına gəlir. Onun sifətində hansı ağrılara dözməsindən əsər əlamət bile yoxdur. O ali baş komandan, prezident və lider kimi öz son çıxışını başa vurmalı idi və vurdu da. Heydər Əliyev 34 illik missiyasını başa vurdu və Hamıya biricə el edib səhnədən tərk etdi. Azərbaycan tarixində bu ölkə üçün onun qədər çox iş görmüş ikinci siyasətçi sadəcə yoxdur. O doğrudan da xoşbəxt adam idi və belə deməyə tam haqqı vardı. Siyasətçinin sonunda mən xoşbəxt adamam sözlərini dia bilməsi isə yalnız öz xalqına verdiyi bütün vədlərə əməl etməsindən və onun tarixinə əbədi olaraq müsbət qəhrəman kimi düşməsi nəticəsində mümkündür. Bu Heydər Əliyev və qismət oldu. O 80 illik çeşməçişli, enişli yoxuşlu bir həyat yaşadıqdan sonra bu səhnədə durub son nitğini söylədi. Ya o 80 yaşında ömrünün son günlərində olduğunu bilə-bilə özünü xoşbaxt hiss edirdi sözümü çox uşmaq istəyirəm. Qoy çaylarımız qurumasin. Qoy ağaclarımız kəsilməsin. Qoy şıramız sönməsin.